Salam hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugünkü videoda sizə 8 sentyabr 2020-ci il tarixində keçirilmiş müəllimlərin işə qəbulu imtahanına düşən bir neçə məsələni izah edəcəm. Birinci məsələdən başlayaq. Coğrafi koordinatları 60 cənub enliyi 100 qərb uzunluğu olan məntəqədə basdırılmış Şaquli dirəyin kölgəsi 180 dərəcə azimutda istiqamətlənmişdir. Gündüzün uzunluğunun 14 saat 48 dəqiqə olduğunu nəzərə alaraq, axşam, səhər və gecə yarı olan uzunluqların yerləşdiyi saat qucaqlarını müvafiq olaraq tapın. Başlayaq məsələmizdən. Birinci ekvator xəttini verək. Bu olsun ekvator xətti. 60 dərəcə cənub enliyi. Bu da olsun 60 dərəcə cənub enliyi. 100 dərəcə qərb uzunluğu deyir. Bu olsun 0 dərəcə uzunluq. Bu da olsun 100 dərəcə qərb uzunluğu. Burada bir şaquli dirək basdırılıb və gün orta vaxtı kölgə cənuba istiqamətlənib. Kölgənin cənuba istiqamətlənməsi, yəni meridian istiqamətində uzanması nə deməkdir? Bu nə zaman olar? Cismin kölgəsi meridianla üst-üstə nə zaman düşür? Gün orta vaxtı, yəni saat 12 tamamda. Bu deməkdir ki, həmən bu məntəqədə saat neçə tamamdır? 12 tamamdır. Çünki 60 dərəcə cənub enliyində olan məntəqəyə gün orta, günəş şimaldan hansısa bir paraleldən düşür. Tutaq ki, fərz edək, hansısa bir paralel olsun. Tutaq ki, 20 dərəcə cənub enliyi 20 dərəcə cənub enliyindədir. Bu paraleldə zenitdədir. Günəş bu nöqtəyə şimaldan düşdüyünə görə bu 60 cənub enliyində olan cismin kölgəsi də cənub qütbünə tərəf istiqamətlənmiş olacaq. Yəni saat bu 12 tamamda baş verir. Yəni qısaca 100 dərəcə qərb uzunluğunda saat 12 tamamdır. Gündüzü də bizə verib neçə saat? 14 saat 48 dəqiqə. Bu 14 saat 48 dəqiqəni böləcək əvvəlcə 2 yerə. Düşəcək 7 saat 14 48. 2 yerə bölsək düşər 7 saat 24 dəqiqə. 7 saat 24 dəqiqə. Niyə görə böləcəyik? Çünki bu 14 saat 48 dəqiqə gündüzün 7 saat 24 dəqiqəsi səhər çıxdığı andan gün orta saat 12 tamama qədərdir. 7 saat 24 dəqiqəsi isə saat 12 tamamdan günəş batdığı zamana qədərdir, saata qədərdir. Yəni, fərz edək ki, durmuşuq həmin nöqtədə və bu nöqtədə 12 tamamdırsa, 7 saat 24 dəqiqədən sonra bu həmən durduğumuz bu nöqtədə günəş batacaq. Deməli, bizdən 7 saat 24 dəqiqə irəlidə elə bir məntəqə var ki, bizdə saat 12 tamam olan anda artıq orada günəş batdı. Və 7 saat 24 dəqiqə geridə olan məntəqədə isə həmin an günəş çıxdı. Gündüz 14 saat 48 dəqiqədir. Yəni, biz dayandığımız məntəqədən 7 saat 24 dəqiqə irəlidəki məntəqədə günəş batdı, yəni oldu axşam. 7 saat 24 dəqiqə geridə olan məntəqədə günəş çıxdı, yəni oldu səhər. Gecə yarı isə 24.00-də bunun əksidir. Bunu sonunda götürəcək. Əvvəlcə bu 7 saat 24 dəqiqəni çeviririk dərəcəyə. 7 saatımız 15-ə vursaq, yəni 7-ni vurarıq 15-ə eləyər 105 dərəcə. Bərabərdir 105 dərəcə. Niyə 15-ə vurduq? Çünki 1 dərəcəmiz, 1 saatımız 15 dərəcədir. Üzərinə də gələk. 24 dəqiqəmiz neçə dərəcədir? 1 dərəcəmiz 4 dəqiqədirsə, 4 dəqiqədirsə, bizim bu 24 dəqiqəmiz neçə dərəcə olar? Onu tapmaq üçün 24-ü bölərik. Bu 4-ə eləyər 6. Toplasaq, eləyər neçə dərəcə? 100,
11 dərəcə. Deməli 111 dərəcə. Deməli bizim dayandığımız 100 dərəcə qərb uzunluğundan 111 dərəcə şərqdə axşam çağıdır, artıq gün batdı. 111 dərəcə qərbdə səhərdir, günəş çıxdı. 100 dərəcə qərb uzunluğundan biz 111 dərəcə qərbə gedək. Üzr istəyirəm, şərqə gedək. Yəni çıxaq 111 dərəcə. 100 dərəcədən 111-i çıxsaq 100 dərəcə Qrinviçə qədər gələrik. 11 dərəcədə aşmış olarıq bu tərəfə. Oldu 11 dərəcə şərq uzunluğu. Bir nöqtəmiz bura. 11 dərəcə şərq uzunluğu. Görək bu hansı saat qurşağında yerləşir. Bilirik ki, 0-cı qurşaq, 0-cı qurşaq 0 dərəcəli meridianın 7 tam 0-cı qurşağın orta meridianı, daha doğrusu 0 Greenwich meridianıdır. Bu Greenwich meridianından 7.5 dərəcə şərqə 7.5 dərəcə qərbə qədər olan qurşaq neçənci qurşaqdır? 0-cı qurşaq. Yəni 7.5 dərəcə şərq uzunluğuna qədər 0-cı qurşaqdır. 7.5 şərqdən 7.5 qərbə qədər bütün hər yer neçənci qurşağa düşür? 0-cı qurşağa düşür. 7.5 dərəcə şərq uzunluğundan 22.5 dərəcə şərq uzunluğuna qədər olan hər yer düşür 1-ci qurşağa. Deməli 11 dərəcə şərq uzunluğu oldu neçənci qurşaq? 1-ci qurşaq. Cavabımızın bir tərəfi məlum oldu. Buradan yazan 1-ci qurşaq. İndi həmin bu 100 dərəcə qərb uzunluğundan 111 dərəcə təbii ki hara getməliyik? Qərbə doğru getməliyik. Biz 100 dərəcə qərb uzunluğundan bura qədər 180-ə qədər neçəsini gələrik? 80 dərəcəni gələrik. 111-in 80-ini getdiksə qaldı 31 dərəcəsi. 31 dərəcəni də aşarıq 180-dən bu tərəfə, yəni keçərik şərq yarımkürəsinə. Düşərik hansı tərəfə? 180-dən də 31 çıxsaq 149 dərəcə şərq uzunluğuna düşdük. 149 dərəcə şərq uzunluğu. Görək neçənci saat qurşağına düşür? Təbii ki bu da düşəcək neçəncə? 149-u bölərik 15-ə düşər. Neçənci saat qurşağı olar? 10-cu saat qurşağı. Bu da oldu. Bura oldu 1. Bura oldu 10. İkinci cavabımız oldu 10-cu saat qurşağı. Üçüncü cavab. Gecə yarı. Gecə yarı. Burada 12 tamamdırsa, gecə yarı nə deməkdir? 24 tamamdır. Yəni 12 tamamla 24 tamamın arasında neçə saat fərq var? 12 saat fərq var. Bu da 180 dərəcəlik. Yəni 100 dərəcə qərb uzunluğunun qarşısında duran meridiandır. Yəni günəş 100 dərəcə qərb uzunluğu hal-hazırda günəşə tərəf çevrilib və orada gün ortadırsa, onun əks meridianında, yəni 80 dərəcə şərq uzunluğunda isə artıq nədir? Gecə yarıdır. 100-ün əks meridianı 80 100 dərəcə qərb uzunluğunun əks meridianı 80 dərəcə şərq uzunluğudur. O da düşür 5-ci saat qurşağına. Doğru cavab 1-ci saat qurşağı, 10-cu saat qurşağı və 5-ci saat qurşağı A variantı. Keçirik 2-ci sualımıza. Yer qabığının 20 metr dərinliyində süxurların temperaturu 16 dərəcə. Geotermik pillə isə 23 metrdir. Geotermal elektrik stansiyasında enerji almaq üçün 70 dərəcə su tələb olunduğunu nəzərə alaraq bu suyun yerləşə biləcəyi və yaxud da ki yerləşdiyi dərinliyi müəyyən edin. Yer səthimizi 0 metr götürək. 20 metr dərinlik. Bu da olsun 20 metr dərinlik. Bu 20 metr dərinlikdə temperatur neçə dərəcə verib? 16 dərəcə verib. Geotermal enerji elektrik stansiyasında enerji almaq üçün 70 dərəcə su tələb olunur. O da təbii ki müəyyən bir dərinlikdədir. Fərz edək ki x metr dərinlik olsun. X metr dərinlikdədir.
Və burada da temperatur neçə dərəcə verir? Deyir ki, 70 dərəcə. Çünki bu dərinlikdəki o 70 dərəcə suyu çıxartıb stansiyada enerjiyə çevirəcəyik. Geotermik pillə neçə metrdir? 23 metrdir. Əvvəlcə məntəqələrin nöqtələrin arasında temperatur fərqini tapaq. Yəni 70-dən 16-nı çıxarıq 54 dərəcə. Deməli bu nöqtələr arasında neçə dərəcə temperatur fərqi var? 54 dərəcə Selsiyə temperatur fərqi var. Bizə də deyir ki, geotermik pillə 23 metrdir. Yəni 23 metrə temperatur 1 dərəcə dəyişirsə, görək 54 dərəcə dəyişməsi üçün neçə metr dəyişməlidir? Enməlidir x. Buradan x-i taparıq. Vurub kənarda saxlamışam, hazır. X-i tapmaq üçün 54-ü vuraraq 23-ə eləyər 1242 metr. 1242 metr. Deməli bu 54 dərəcə temperatur nəyə bərabərdir? 1242 metrə bərabərdir. Deməli biz bu temperaturu 70 dərəcəni almaq üçün 1242 metr enməliyik. Hansı dərinlikdəyik? 20 metr dərinlikdəyik. 1242 metrdə aşağı düşsək, yəni üstünə gələrik 20-ni eləyər 1262 metr. 1262 metr. Doğru cavab 1262 metr C variantı. Keçirik növbəti sualımıza. Bu da maraqlı bir sualdır. Səyyah Bakıdan çıxaraq əvvəlcə 90 dərəcə azimutla 7.8 kilometr. Sonra isə 0 dərəcə azimutla 3.330 kilometr hərəkət etmişdir. Səyyahın çatdığı məntəqənin yerləşdiyi saat qurşağının şərq sərhədini diqqət edin və burada qütb gecəsi başlanan vaxt günəşin zenitdə olduğu yerini tapın. Bakının koordinatlarını veririk əvvəlcə. Bu 0, bu 40-cı paralel, bu Greenwich, bu da 50-ci meridian. Bakıdan çıxaraq əvvəlcə şərq istiqamətində, yəni sağa doğru neçə kilometr gedir? 7.2 kilometr. Bu 7.2 kilometri bu 40-cı paralel üzrə gedir. Bu paraleldə də 1 dərəcəlik qövs 85.4 kilometrdirsə, görək 7.2 kilometrimiz neçə dərəcələr? Ona görə də 7.2 əvvəlcə bölərik nəyə? 7.2 böldük 85.4-ə 85.4-ə bölərik. Düşər 83 dərəcə. 83 dərəcə. Deməli 83 dərəcə, bəli. Burdan biz 83 dərəcə şərqə doğru irəliləyirik. 83 dərəcə. Yəni, üstə gələk 83. Gəldik, çıxdıq. 83. 133 dərəcə şərq uzunluğuna. Görüm, düzdür. Mən bayaq bölmüşdüm. Yox, 82 dərəcə. Özür istəyirəm. Bu 82 dərəcə eləməlidir. Üzürlü sayın. Deməli, 82... Mən səhv eləmişəm, bölmədə səhv yazdım. 82 dərəcə. Bu da eləyir 132 dərəcə. Bu da eləyir 82 dərəcə. Elə də bir fərq eləməyəcəkdir, yenə də düzgün olsun. Deməli, çatdıq 132 dərəcə şərq uzunluğuna. Sonra buradan fikir verin, 0 dərəcə azimutla, yəni şimala doğru 3.330 kilometri, bu da 111-ə böləndə düşür neçə dərəcə? 30 dərəcə, düzdürmü? 30 dərəcə qalxdıq.
40 şimal enliyindən də 30 dərəcə qalxsaq, çatarıq hara? 70 şimala. Fikir verin. Çatdıq 70 şimal. 132 dərəcə şərqi zonuna. Koordinatlarımız budur. Çatdığı məntəqənin yerləşdiyi saat qurşağının şərq sərhədinə. Hə. 132 dərəcə şərq uzunluğu hansı saat qurşağına düşər? Onu taparıq. 132 dərəcə şərq uzunluğunda bölsək 15'e düşər. 132. 9-cu saat qurşağı olar. 132 bölərik 15'e. Birbaşa yazıram 15. Bərabər də neçəncə? Buradan 8 düşəcək. Qalıq da qalacaq. 8 dəfə 120. 12 qalıq qalacaq. Hə, 9-cu saat qurşağı. Deməli olur neçəncə qurşaq? 9-cu qurşaq. Deyir ki, yerləşdiyi saat qurşağının şərq sərhədini. Fikir verin. 9-cu saat qurşağında yerləşir. 9-cu saat qurşağının bir qərb sərhədi var, bir şərq sərhədi var. Biz əvvəlcə görək 9-cu saat qurşağının orta meridiyanı hansıdır. Sonra o orta meridiyana nəzərən şərq və qərb sərhədini tapacaq. 9-cu saat qurşağının orta meridiyanı tapmaq üçün biz 9-u birbaşa vurarıq nəyə? 15'e. 15 eləyər 135 dərəcə şərq uzunluğu. Deməli 9-cu saat qurşağının orta meridiyanı oldu neçə dərəcə? 135 dərəcə şərq uzunluğu. Deməli fərz edək ki bu olsun 135 dərəcə şərq uzunluğu. Bu olsun orta meridiyan. Deməli bu olur bunun qərb sərhəddi. Baxın bura olur qərb sərhəddi. Bura isə olacaq şey. Deməli 7,5 dərəcə qərbə doğru geçsək qərb sərhədinə gəlib çatarıq. 7,5 dərəcə şərq tərəfə geçsək gəlib hara çatarıq? Şərq sərhədinə çatarıq. Yəni 135-in üstünə 7,5 gəlsək eləyər 100 nə qədər eləyər? 5 12 142,5 dərəcə şərq uzunluğu. Deməli bunun şərq sərhədi oldu nə qədər? 142,5 dərəcə şərq uzunluğu. Aha. Məsələmizin bir tərəfi hazır oldu. 142,5 dərəcə şərq uzunluğu. İndi nə deyir? Deyir ki, saat qurşağının şərq sərhədi və burada qütb gecəsi başlanan vaxt. 70 dərəcə şimal enliyində qütb gecəsi başlaması bu deməkdir ki, günəş bura 0 dərəcə düşür. Günəş bura 0 dərəcə düşürsə, deməli elə bir məntəqə var ki, ora 90 dərəcə düşür. Buradan yazacağım. Deməli 70-ə nə qədər düşür? 0 dərəcə düşür. Elə bir x dərəcəli enlikdə var ki, orada nə qədər düşür? 90 dərəcə düşür. Arada nə qədər fərq var? Baxırıq ki, 90 dərəcə fərq var. Deməli bu məntəqə həmin günəşin zenitdə olduğu enlik 70 şimal enliyindən 90 dərəcə cənubdadır. Niyə görə? Çünki bilirik ki, şimalda ola bilməz, günəş yuxarıda heç vaxt zenitdə olmur. Deməli biz 90 dərəcə düşməliyik hara? Aşağı. Biz ekvatora qədər, fikir verirsiniz, 70-ini gələrik və 20 dərəcədə aşıb keçərik 20 dərəcə cənub enliyinə. Üzülür, sən xətt əyri getdi. 20 dərəcə cənub enliyi. Deməli günəş həmin an harda zenitdə olur? 20 cənub enliyində zenitdə olur. Yoxlayaq, 20 cənubda zenitdədirsə 70 şimala tapmaq üçün 70 ilə 20-ni toplayaraq eləyər 90, 90-dan da 90 çıxarıq, 0 dərəcə görürsüz, ödədi. Deməli şərq sərhəddə oldu 142,5 dərəcə şərq uzunluğu. Günəşin zenitdə olduğu enliyi isə həmin anda olur 20 dərəcə cənub enliyi. 142 şərq uzunluğu, 20 cənub enliyi. Cavab Y variantı. Keçirik 4-cü sualımıza. Qış gün dönümü günü günəş şüalarının 82 dərəcə bucaqla düşdüyü coğrafi enlik arasındakı ən qısa məsafəni təyin edin. Baxaq, qış gün dönümü günü günəş harda zenitdə olur? Ekvator xətti, bu 23,5 dərəcə cənub enliyi. 23,5 dərəcə cənub enliyi. Fərz edək ki, qış günlərində günəş baxın burada zenitdədir. Yəni bura neçə dərəcə düşür? 90 dərəcə düşür. Şəkillə eləyəndə məsələni, bu tip məsələlər daha rahat olur. Fikir verin, bu 23,5-ə 90 düşür. Digər iki məntəqə var ki, orada neçə dərəcə düşür? 82 dərəcə. Fikir verin.
Əvvəlcə biz aradakı fərqi tapaq. 91-də düşür 82-də bunlara. Arada neçə dərəcə fərq var? 8 dərəcə. Bu 8 dərəcə fərq, baxın, bu 23,5 dərəcədən həm şimaldadır, həm cənubdə. Yəni biz fikir verin, bu 23,5 dərəcə cənub enliyinə 8 dərəcə yuxarı və 8 dərəcə aşağı ensək, çatdığımız məntəqələrə həmin an istərcə düşəcək, günəş şüası 82 dərəcə düşəcək. Bizə deyir ki, bu 82 dərəcə düşdüyü məntəqələrin arasındakı məsafə. Fikir verin, 8 dərəcə uzaqlaşdım, gəldim, bura çıxdım. Heç mənə bunun enliyi maraqlı deyil, lazım deyil. Burayla buranın arasında istərcə fərq var. Baxın, 8 dərəcə. 8 dərəcədə aşağı düşdüm, gəldim, baxın, bura çatdım. Burayla buranın arasında neçə dərəcə fərq var? Yenə 8 dərəcə. 8, 8 nə qədər elədi? 16 dərəcə. Deməli, mənə lazımdır bunlar arasındakı dərəcə fərqi 16 dərəcə. Bunu da 111-ə vuraram. Eləyər 1776 kilometr. Və sana mənim iki nöqtə arasındakı məsafəm bəllidir. 1776 kilometr. Bu məsafə bir bölünsün 40 milyon miqyası. Yəni, 1 santimetrdə 40 kilometr. 1 santimetr 40 kilometrdirsə, 40 kilometr. 40 kilometr. Deyir ki, bu 1776 kilometrimiz neçə santimetr olar? 1776-nı da birbaşa bölərik. 40-a düşər. Nə yazaq? 44 tam 10'da 4. Doğru cevabımız 44 tam 10'da 4. A variantı. Keçirik 5-ci sonuncu sualımıza. Maraqlı sualdır bu da. Ölkədə ümumi daxili məhsulun dəyəri 80 milyard ABŞ dollardır. Ümumi milli məhsulun dəyəri isə ümumi daxili məhsulun 50%-ni təşkil edir. Bu dövlətin ölkə xaricindəki milli şirkətlərin istehsal etdiyi məhsulun həcmi 10 milyard ABŞ dolları olduğunu nəzərə alaraq ümumi daxili məhsuldakı xarici şirkətlərin payını hesablayın. Baxaq. Ümumi daxili məhsul. Ümumi daxili məhsulun əvvəlcə deyək. Ölkədəki xarici şirkətlə yazıq. Ölkədə xarici belə yazsam bəs eləyəcək. Xarici. Bu isə ölkədə yerlidir. Ölkədə yerli. Deməli, ümumi daxili məhsul nə deməkdir? Ölkə daxilindəki, yəni ölkədəki xarici şirkətlərlə yerli şirkətlərin qazancının cəmi nədir? Ümumi daxili məhsuldur. Bunu da bizə verib nə qədər? Baxın, 80 milyard dollar verib. Diqqət edirik. İndi bizə deyir ki, ümumi milli məhsul. Əvvəlcə ümumi milli məhsulu yazaq. Ümumi milli məhsul. Baxın, məlumat. Ümumi milli məhsul nədir? Ölkədəki yerli ilə, indi mən ətraflı deyəcəm yenə də. Ölkədə yerli. Yəni, elə baxın, bu ölkədəki yerli, bu ölkədəki yerlidir. Xaricdəki yerli. Xaricdə yerli. Yerli. Xaricdə yerli.
Məsələn, Azərbaycan ümumi daxili məhsul dedikdə, Azərbaycanın daxilindəki xarici və yerli şirkətlərin illik qazancıdır. Azərbaycan ümumi milli məhsulu dedikdə isə, Azərbaycan şirkətlərinin həm ölkədəki qazancı, həmçində xaricdəki qazancı başa düşülür. Yəni, ikisinin cəmi. Deyir ki, ümumi milli məhsulun dəyəri ümumi daxili məhsulun 50%-ini təşkil edir. Bir də bir şey deyim ki, baxın, bunlar ikisi də eyni anlayışdır. Yəni, ümumi milli məhsuldakı yerli şirkət, ümumi daxili məhsuldakı yerli şirkət eynidir. Bu, ümumi milli məhsul, ümumi daxili məhsulun 50%-dir. 80-in 50% nə olar? 40. Bir şey verin, yazdıq bura 40-ı. İndi cavab çox aydınlığı ilə üzə çıxacaq. Təşkil edir. Bu dövlətin ölkə xaricindəki milli şirkətlərin istehsalatı məhsulun həcmi 10 milyard. Ölkə xaricində yerli şirkət nə qədər istehsal edir? Fikir verin, 10 milyard. Bu 40 milyardın 10 milyardı ölkə xaricindəki yerli şirkətdirsə, o zaman yerdə qalan 30 milyardı da ölkə daxilindəki yerli şirkət. Elə bu ölkə daxilindəki yerli şirkət budur, 30 milyard. Bizdən nə soruşur? 10 milyard olduğunu nəzərə alaraq ümumi daxili məhsulda xarici şirkətlərin payını tapın. Baxın, ümumi daxili məhsulda yerli şirkət 30-dur, cəmdə 80. O zaman xarici nə qədər olar? 50 milyard dollar olar. Demək, doğru cavab 50 milyard dollar B variantı. Bugünlük bura qədər. Növbəti videolarımızda növbəti suallar olacaq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.